Bir gündən bir dənə rus gəlir evə. Görür ki, qapının qabağında çujoy ayaqqabılar var, özcə ayaqqabılar var. Baxır, girir evə, oranı axtar, buranı baxdır, axtar, şkaf açır, görür ki, bir dənə cılız kişi oturur da orada. Deyirəm, sən burada nə qalsan, deyir ki, vallah da indi bağışla da, əvvələ gəlmişəm, sənin arvadıncan belə. Sənin adın nə oldu, deyir, Vasya. Bunu tutub başından taram, turum, vurur, döyür, darbədam dağılır, göndərir, çıxır geyir, qapıdan tullayır. Üstündən bir iki gün keçir ki, gör ki, nə ayaqqabılar var. Girir içəri, gör, gənə oran buran axtar, gör, gənə şifanerin içində, gör, Vasya gənə buradasan, hə, sən tutur Vasyanı, gənə döyür, tam, turum, taram, turum, bilir, arvadına da söyləyər, ağlına gələn deyir. Bunu gənə qomar. Üçüncü gün, bir gün də gəl, gör ki, nə ayaqqabılar var orada. Girir, oran buran axtar, gənə şifanerdən, şifaner açan kimi gör, bir dənə bax ki, belə kişi oturubdur, nə ətər lazımdır. Tez şifanerin qapısını bağlayır. Deyir, ay arvad, Vasya hardadır? Ya Vasya gücü çatır, ona gücü.